6-cı Ümumdünya Mədəniyyətlər Arası Dialoq Forumunun mövzuları olduqca aktual və qlobal başlıqlara ehtiva etdi. 100-dən çox ölkəni təmsil edən 700 mötəbər qonağın iştirakı tədbirin əhəmiyyətli olduğunu deməyə əsas verir. Ümumilikdə 4 plenar sessiyanın və 12 panel müzakirənin keçirilməsi nəzərdə tutulan forumun müzakirə mövzuları təhsil, gənclər siyasəti, iqlim dəyişikliyi, süni intellekt, mədəni irsin mühafizəsi, qanunsuz miqrasiya, ksenofobiya və digər sahələr əhatə edir. Müxtəlif cəmiyyətlərdə parçalanmalar var. Başqalarının üzləşdiyi problemləri başa düşmək üçün çalışmalıyıq. Çıxışına çağırış edərək başlayan UNESCO-nun baş direktorunun sosial və humanitar elmlər üzrə müavini Gabriela Ramos dünya liderlərini və beynəlxalq təşkilatları qlobal problemlərin həlli üçün birləşməyə səslədi. Sülh və Barışıq İnstitutunun icraçı direktoru Gusti Angung Vesaka isə bunun üçün böyük şeylərin tələb olunacağını qeyd etdi. Tolerantlığın təşkil olunması, müxtəlif dinlərin qavranılması bu məhz həmin sahədə vacib tutulan amillərdir. İnklusivlik də yaddan çıxarılmalı deyil. İcazə verin, mən sizə söyləyim, bu inklusivlik bizə hansı mənanı getirir? Yəni, biz gəncləri işə necə cəlb edirik ki? Ümumiyyətlə, gənclərdən ibarət hərəkat bugün həmrəyliyə tövbə verir. Mədəniyyətlər arası dialoq vasitəsilə çox şey əldə etmək olar. Davamlı müxtəlifliyi və inklüzivliyi institutunun rəhbəri Efendus Henderson'ın fikrincə, bugün bəşəriyyət hərbi arsenalla deyil, daha çox yumuşaq gücü ilə fəxr etməlidir. Biz bir araya gəldikdə, dünyanın müxtəlif güşələrində, əgər bizim burada bugün danışdığımız ümumi ortaq ötəliklərdən söhbət gedirsə, mədəni məhz anlaşma və əməkdaşlığa təşviq ediriksə, mən belə başa düşürəm ki, bunun çox böyük qüvvəsi var. Müxtəlifliyin çox böyük qüvvəsi var. İnklüzivliyin böyük gücü var. Və bu bizim məhz taleyimizi təyin edən məqamlardır. Çünki bütün dünyada məfhumlar fərqli şəkildə təfsir edilə bilər. Tutaq ki, hərbi güc və iqtisadi dominantlıq. Lakin bütün bunlar əslində parçalanmanı yaradır. Amma inandırmaq, təsir göstərmək, bu artıq yumuşaq qüvvənin təzahürləridir. Sessiyada Livan, Malavi, İndoneziya, Birləşmiş Krallıq, Azərbaycan, Fransa və Afrika ölkələrindən olan gənc təmsilçilər gündəlikdəki mövzular ətrafında diskussiyalar apardılar. Qeyd edək ki, forum təkcə Bakı rotasiyası ilə kifayətlənməyəcək. İştirakçılar Azərbaycanın işğaldan azad edilən ərazilərinə də səfər edəcəklər. Ağdamda və Şuşada xüsusi panel sessiyaların planlaşdırılması Azərbaycanın işğaldan azad etdiyi ərazilərdən beynəlxalq ictimaiyyətə müraciət üçün bir platform yaratmaq fürsəti olacaq. Aytən Şükürova, Anar Ağazadə, TV Xəbər.